Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Yenə biz sizin qonağınızla, yenə hüquqşünaslarımızla sizin demək olar ki, qulluğunuzda hazırıq. Siz hansı sualları versəz, biz o mövzuda, o suallar ətrafında çalışacaq ki, sizin ürəyinizcə olan cavablar verək. Mən mövzu ilə bağlı istəyirəm bir balaca anons verim. Hər həftə olduğu kimi bugün də mövzumuz var və bugünkü mövzu qonşuluq münasibətlərindən gedəcək. Ola bilsin ki, elə hansısa biriniz qonşunuzla oturub bizə baxırsınız, hansısa birinizin doğrudan da qonşu ilə probleminiz var, heç ümumiyyətlə qonşu tərəfə baxmırsınız. Amma bu problemlər nədən yaranır? Azərbaycan Respublikasının qanunvericiliyində məhz qonşuluq münasibətləri də öz yerini tapıb, öz əksini tapıb, orada da qanunlar qonşuluq münasibətini tənzimləyir, hüquqi qaydada tənzimləyir. Elə tənzimləyir ki, bir qonşu digər qonşuya heç vaxt ziyan verə bilməz. Bu barədə bizim hadisələrimiz də var, amma öncə hüquqşünaslarımızı sizə təqdim edim. Vəkil Asif Abdullayev və hüquqşünas Vüqar Səfərli. Xoş gördük sizi. Yəqin ki, sizin də haradasa qonşu ilə ya soyuq münasibət, ya isti münasibət olan anlarınız olub. Haradasa razı qalmışsınız, haradasa narazı qalmışsınız. Hə, Asif Məli? Təbii ki, hər kəsin demək olar ki, 99% əhalinin hamısının qonşusu var. Tək-tük o kənd yerlərində görürsən ki, kənd evlərin arasında bir 50 metr, 100 metr məsafə var. O da yenə qonşu sayılır. Orada da qonşudur. Bəli, oradan da müəyyən təsirlər ola bilir. Amma belə götürəndə qonşuluq münasibətləri, bunun hüquqi tənzimlənməsi bugün çox aktual bir mövzudur. Bəli. Hər kəsin qonşusu var. Bəzən əksəriyyət bundan qarşılaşıb ki, hörmətlə yanaşmayan qonşular da az deyil. Bəli, təəssüf ki, var. Hər binada, hər mərtəbədə demək olar ki, bir dənəsinə rast gəlmək olur ki, hansısa ki, iki mərtəbə yuxarı, iki mərtəbə aşağı təsirini göstərir. Bu baxımdan da bütün binanı silkələyir. Bəli, bu baxımdan da yəni, qonşuya qarşı hüquqi təsirlərdən də istifadə eləmək məqsədə müvafiq olar, intizamlandırmaq məqsədi ilə. Mütləq. Vüqar müəllim. Əvvəla təşəkkür edirəm Zülfiyə xanım. Bu aktual mövzu barədə qanunvericiliyi ilə izah olunması məqamları izah etmək üçün bizi dəvət etdiyiniz üçün. Ümumiyyətlə, həm qonşuluq münasibəti qanunvericilikdə də göstərildiyi kimi, həm də belə yəni qanundan kənar da qaydalara uyğun olaraq çox normal və səmimi şəkildə qurulmalıdır və qonşunun hüquqları digər qonşu tərəfindən hər zaman qorunmalıdır və biz də həmçinin öz qonşularımızla bu qaydalara riayət edirik və şükür Allaha ki, heç bir problem yaşamamışıq bu günə kədər. Amma problem yaşayan çox qonşular var. Məsələ, bugün söhbətimiz ondan olacaq. Problem yaşayan qonşular və həmin o vəziyyətdə sizə müraciət edirlər və siz o vəziyyətdən onlara hansı hüquqi yardım göstərsiniz, hansı hüquqi yardım elə bir məqam olur ki, orada məcburuq. Yəni, buna dözməyə məcburuq. Mən istəyirəm qanunvericilikdə bir məqamla. Ən çox mənim qarşıma çıxan məqam hansılardır? Ən çox həyət evində, yəni bina evində də problem yaşanır. Su tökülür başına, hansısa bir başqa bir problemlər, səs, küy, remont, təmir işləri, bunlar hamısı olur. Amma həyət evlərində müəyyən bir məqamlar var ki, tutaq ki, mənim yolum məcburən sənin evinin qarşısındandır. Buna mülki qanunvericilikdə buna servitut deyirlər. Yəni ki, zəruri yol. Bəli. Yəni bu insanın əgər həyatına, evinə digər bir istiqamətdən yol çəkmək mümkün deyilsə, yol digər alternativ yol yoxdursa, həmin şəxs ona oradan zəruri yol verməyə borcludur. Yəni bu birbaşa qanunla tənzimlənən məsələdir. Yəni, hər hansı bir etiraz olduğu halda bunu məhkəmə yolu ilə həll eləmək olur. Yəni, məhkəmə yolu ilə həmin yolun ayrılması barədə məhkəmə qərarı almaq olar. Və məncə bu kompensasiya yolu ilə mümkündür. Yəni, o yolun istifadə edirsə... Bəli, ödəniş də nəzərdə tutulur. Əsasən də orada sübut ediləcək ki, əsas məqam odur ki, yəni alternativ yol yoxdur. Yəni, əsas bunu müəyyən eləmək lazımdır. Belə olan halda artıq o yoldan istifadə eləmək olar. Onda mən sizə bir başqa şey deyim. Mən ev tikirəm və mənim alternativ yolum yoxdur, belə deyək. Amma qarşı tərəf verir məhkəməyə, məhkəmə sübut edir ki, yan tərəfdə tikilən ev öz başınadır və onun heç bir qanun sənədi yoxdur.
o ərazidən sən öz həyətinə keçə bilərsən. O halda? Belə götürəndə öz başına tikiliyə, ümumiyyətlə öz başına bu zəbt olunmuş torpaqdır. Buradakı hüquqlara dövlət təminat vermir. Çünki o torpaq üzərində hüquqlar reyestrdən keçməyib. O cümlədən də əgər həmin torpaq üzərində tikili, yəni həmin tikili öz başına tikili statusuna malikdirsə, öz başına tikili də hansı tikili hesab olunur? Müvafiq qaydada razılaşdırılmadan tikilmiş, orada razılaşdırma icraatı var, bir də icazə tələb olunan tikililər var. Yəni, bunları riayət etmədən, torpaq tikinti üçün ayrılmadan, torpaq ona məxsus olmadan tikibsə, inşa edibsə, digər şəxslərin maraqlarına toxunursa, onlar məsələ qaldıraraq həmin tikilinin sökülməsi barədə məhkəmədə qətnamə qəbul etdirməyə nail ola bilərlər. Tərəf yəni ola ki, öz başına tikili, belə deyək, öz başına tikili, yəni hər hansı bir təminat yoxdur buna. Sadəcə olaraq, indi müəyyən bir təcrübə formalaşıb bu sayədə, müəyyən Avropa Məhkəməsinin qərarlarına məhkəmələr istinad edirlər ki, yəni, şəxs uzun müddətdir bu, öz başına da olsa bu tikilini tikib. Buna adiyyatı qurumlar, yəni hər hansı bir maneçilik törətməyiblər, qaz, ışıq, kommunal xidmətlərlə təmin olunub və artıq bu gün onun, belə deyək də, formal qeydiyyatdan keçməsə də ona mülkiyyəti əldə edib artıq. Yəni, mülkiyyətçi kimi yanaşılır ona. Hətta təcrübədə belə işlər də var ki, yəni, söküntü ilə bağlı iddialar təmin olunmuyor. İndi Vüqar müəllim, bu Asif müəllimin dediyi sözə bir balaca istəyirəm siz də müdaxilə edəsiniz, hansı istiqamətdə. Mən tutaq ki, bu öz başına tikilib, bugünə qədər mənə mani olmayıb, yəni burada mən artıq özümə aid şəxsi mülkümü tikmişəm, amma bugün mən şəxsi mülkümü tikəndə həmin o illərlə orada məskunlaşmış öz başına tikili mənə mani olur. Onda necə? Zülfiyyə xanım, demək öz başına tikilinin... Tikildiyi torpaq sahəsi əgər tikintini tikən şəxsin mülkiyyətindədirsə... Yoxdur, mülkiyyətində tutaq ki, deyil. Hətta mülkiyyətində də deyilsə belə, əgər onun qonşusunun belə deyək, ümumi istifadədə olan keçidə və yerüstü keçidə, qaz xəttinə və s. maneçiliyi törədirsə, o digər qonşudan, həmin qonşudan həmin demək, öz başına tikilinin sökülməsini və yaxud həmin yolun ümumi istifadəyə verilməsini tələb edə bilər. Və ümumiyyətlə, burada mən bir şey qeyd eləmək istəyirəm. Əslində, münasibətlər öz başına tikintinin sahibi nisbətində burada getmir. Hər iki qonşunun mülkiyyətində olan ev demək, qeydiyyata alınmalı və torpaq təmsilinin qeydiyyata alınmalıdır. Ümumiyyətlə, qonşuluq hüququnu pozan şəxsin demək, mülkiyyətində hansı ki təsdiq olunmadığında öz başına tikilidirsə, o qonşusu rahat həmin öz başına tikilinin öz maraqlarına toxunduğunu sübut edərək, ki, mülki prosesual məcəllərimizdə də qeyd olunduğu kimi sübut etmə prezumsiyası iddiasının üzərində düşür. O, sübut edərək onun sökülməsini məhkəmə qarşısında iddiada qaldıra bilər. Sən evi tikmisən və yaxud tikməmisən, mən gəlmişəm, ev tikmişəm və mən öz eyvanımı açmaq istəyirəm. Onda qonşuluq nə cür tənzimlənir? Bilirsiniz, yenə də burada iki qonşular arasında... Mən razı tutaq ki, deyiləm. Razı deyilsə və o razı olmadığı halları əsaslandırmalıdır. Deyək ki, bunun tikilməkdə, digər qonşusunun tikilməkdə olan eyvanı bunun belə deyək, baxış bucağını əngəlləyirsə və yaxud hava, lazımı hava mənzilə daxil ola bilmirsə və yaxud genişliyi bir balaca pozursa və s. ümumiyyətlə, tikinti qaydalarına ziddirsə, o, bu barədə həmin eyvanın sökülməsini xahiş edə bilər. Bu xahişə əməl olunmadıqda yenə də məhkəmə qaydasında iddia qaldırıb, onun maraqlarına toxunan halları sübut etməklə, təbii ki, qanunvericiliyə uyğunmaq lazımdır. Bir sual var idi, Asif müəllim. Belə bir sual var idi, mən oxumuşdum onu, sadəcə olaraq burada qeyd eləməmişəm. Deməli, sualda belə idi ki, mən özümə qanunun surətdə ev tikmişəm, ancaq mənim ön qonşumun evi həm öz başına tikilidi, həm də onun üzərində müəyyən şualar buraxa bilən aparatlar quraşdırılıb hansısa bir şirkətlər tərəfindən. Mən nə edə bilərəm? Təbii ki, əgər o aparatlar
insana təhlükə, mənfi təsir göstərə biləcəksə, hətta ehtimal da varsa, bu barədə məhkəməyə müraciət etmək olar. Eyni zamanda təmin tədbiri kimi o aparatların tətbiqinin istifadəsinin dayandırılması barədə məsələ də qaldırmaq olar. Təbii ki, əgər təsdiq olunsa ki, həmin aparatlar bu yaşayış məntəqəsində mənfi təsir göstərə bilər və göstərir də, burada da yəqin ki, ekspertiza təyin olunacaq, mütəxəssis cavab olunacaq. Belə olan halda iddia təmin olunacaq. Aha. Yəni, həmin o qurğuların istifadəsində qadağa tətbiq olunacaq. Amma öz başına tikili məsələsində gəldikdə isə, bayaq Vüqar müəllimə qeyd etdiyi kimi, yəni, əgər öz başına tikilidirsə və digər qonşunun maraqlarına toxunursa, onun hüquqlarını pozursa, təbii ki, bu halda da tikintinin sökülməsi barədə iddia qaldırmaq olar. Tutaq ki, işıqdır, qazdır, sudur, bu xətlərin qonşunun ərazisindən keçməsində qonşuda hansı hüquq yaranır və ehtiraz edib onları oradan çıxartdırıb söktürülə bilərmi? Aynındır. Zülfiyyə xanım, demək, mülki məcəllərinin sizin dediyi sualla bağlı hüquq bazası 170-ci maddəsində, həmçinin 172-ci maddədə mülki məcəllərini nəzərdə tutub. Orada qaz, işıq, elektrik xətləri məcburi, əgər yenə də burada sadalama qeyd etmək lazımdır ki, əgər digər bir variantla və yaxud digər bir üsulla keçə bilmirsə, həmin qonşunun həyətindən keçirsə, o digər qonşudan buna görə müvafiq kompensasiya tələb edə bilər. Hətta bunu bir dəfəliyi də tələb edə bilər, növbəti il üçün də tələb edə bilər. Bu məqam mülki məcəllərinin 172-ci maddəsində öz əksini tapır. Yəni, işıq, qaz və su xətti sənin həyətindən keçirsə, o işıq və qaz su xəttini keçirən qonşu o kimin həyətindən keçirsə o qonşuya ya ilbəil kompensasiya ödəməlidir, ya da bir dəfəli kompensasiya ödəməlidir. Yəni, burada bu, artıq işıq, raz, qaz su xəttinin artıq sökülməsindən söhbət gedə bilmir. Çünki əgər alternativ belə deyə, yenə qeyd etdiyimiz kimi də, əgər başqa bir yolla o elektrik enerjisi o evə gedə bilməyəcəksə, qonşunun ərazisindən savayı, artıq həmin qonşunun ondan müavinət, kompensasiya almaq hüququ var. Bina evində yaşayan qonşularda hüquqlar necə tənzimlər? Məsələn, mən tutaq ki, xəstəyəm, mən saat və yaxud da xəstə deyiləm, sağlam insanam, səhər gəlmişəm işə, axşam qayıdıram evə, saat 9-10, yəni bu saat vaxtı varmı ki, bu saatdan sonra məni narahat edəcək hər hansı bir hərəkətə qonşu yol verməməlidir, Asiməlim? Bu, bildiyiniz kimi, indi bir müddət əvvəl bu çox müzakirə olunan mövzulardan biri idi, çünki yeni inzibati xətalar məcəlləsi qüvvəyə mindi. Saat 24-dən, yəni 12-dən səhər 7-yə qədər hər hansı bir yüksək televizora yüksək səs vermək, digər səsküyü salmaq, bunlar inzibati xətalar məcəlləsinin əsasında məsuliyyətə səbəb olur, inzibati məsuliyyətə səbəb olur. Yəni, qonşu, digər qonşunu saat, axşam saat 24-dən səhər saat 7-yə qədər narahat edərsə, inzibati 150 manatdan 200 manata qədər fiziki şəxslər üçün cərimə nəzərdə tutulub. Yəni, burada da çox maraqlı bir məqam var ki, sübut etmə bir məsələsi. Bu məsələdə sübut kimi, misal üçün, ev, digər ailə üzvlərinin izahatları ola bilər və yaxud ola bilsin ki, elə bir qonşudur, digər qonşular da onun həqiqətən də narahatçılıq yaratdığını təsdiq edə bilərlər. Neçə qonşu oradan da müraciət etsək ki, həqiqətən də tutaq ki, Vüqar müəllim də oradan da düz deyir, Asif müəllim onu saat 12-dən sonra narahat eləyir. Bu məsələdə vəzifəli şəxs, yəni qərar qəbul etmə səlahiyyəti olan şəxs sübutları qiymətləndirəcək. Aha. Burada yəni onun daxili namı da rol oynayır. Tutalım ki, digər sübutlar yoxdur, artıq səlahiyyətli şəxs sübutları özü qiymətləndirəcək. Hesab eləsək ki, kifayət qədər yəni əsas var. Digər şəxsi məsuliyyətə cəlb edəcək inzibati xətalar məcəlləsinə müvafiq olaraq. Ümumiyyətlə, mülkiyyət sahibi, mən mülkiyyətçiyəm və mən özüm mülküm var, mən öz mülkümdə rahat nə edə bilərəm və yaxud qonşunu nəzərə almalıyam? Asim. Hüquqda bir qayda var ki, sənin hüququn digər şəxsin hüquqlarına qədərdir. Yəni, onun hüquqlarını pozmamaq şərti ilə istənilən bir mülkiyyətçi kimi istənilən bir hərəkət eləmək olar. Ən çox qadınlar arasında mübahisə doğuran bir məqam demək istəyirəm. Alt qonşu paltar yuyur, asır. Üst qonşu həmin məqamda xalçasını təmizləyir. Və onun xalçasının torpağı
düşür ad qonşuda paltar yuyan şəxsin paltarlarının üzərinə. Burada necə? Qanun pozulur mu? Bu artıq bayaq qeyd elədiyimiz kimi bu artıq həmin qonşunun hüququnun pozulmasına gətirib çıxardır. Ona görə ki, o toz onun paltarını, paltarını kirləndirir və onun əməyini heç edir. Bu halda sadəcə olaraq rahat razılığa gələ bilər, tələb edə bilər qonşudan ki, ya bu proseduru bir qədər fərqli qaydada etsin, hər halda onun maraqlarına, onun hüquqlarına xələl gəlməsin. Ola bilsin ki, biz ancaq şəhər mühitindən danışdıq. Kənd yerində də yaşayan insanlar var ki, məsələn, tutaq ki, bu qonşu öz həyətini əkdiyi müəyyən bir bostan bitkilərini suvarmaq istəyəndə digər qonşu gəlir onun suyunu kəsir keçirdir öz sahəsinə. Onda necə? Burada Zülfə xanım, demək suyun axımını bəli. Öz həmin qonşu öz xeyrinə, təbii suyun axımını öz xeyrinə doğru çəkməsi artıq digər qonşunun birbaşa hüququnun pozmasını deməkdir, yəni gətirib çıxardır. Həmin su bərabər, yəni istifadədə təbii sudan axımdan söhbət gedir. Hər iki qonşu demək eyni bir-birinin hüquqlarına, maraqlarına toxunmadan istifadə etməlidir. Əgər süni olaraq həmin suyun yolunu dəyişirsə və yaxud çox suyun öz torpaq sahəsində gəlməyini təmin edirsə, əlbəttə ki, digər qonşu da o fəaliyyətindən əl çəkmək üçün ona müraciət eləməlidir. Müraciətə cavab vermirsə, əlbəttə aidiyyatı qaydada həmin o fəaliyyəti, hərəkəti dayandırmağı məhkəmə qaydasında ondan tələb edə bilər. Amma indi bunun, mən qonşuyam, sivil qaydada müraciət elədim, xahiş elədim ki, tutaq ki, sən malqaranı mənim ərazimə ötürmə və yaxud bu yol sənə aid deyil, mənə aiddir, istifadə etmə, amma buna baxmayaraq, buna rağmen o bütün bunlardan istifadə etdi. Yəni, mənim tələb etdiyim hüquqlar hamısı pozuldu. Onda mən hara müraciət, yəni vətəndaş hara müraciət eləsin? İlk olaraq hara müraciət edir və sonda nə olur, nəticə necə gəlir, çıxır? Təbii ki, məhkəməyə müraciət edir. Yəni, müəyyən əgər təsdiq edici sənəd tələb olunursa, təsdiq edici sənədləri təqdim eləməlidir. Əgər tutalım ki, suyun axımının qarşısını dəyişibsə, bu arədə iddia ərizəsi yazır. Əgər digər bir, hər hansı bir hüquq digər formada pozulursa, yəni əsas bu iddia ərizəsinin məzmununa onu daxil edir ki, hansı formada bunun hüququ pozulur. Yox, əgər hər hansı bir sənədin də tələb olunması, təqdim edilməsi tələb olunursa, iddia ərizəsinə əlavə eləmək lazımsa, həmin sənədləri də əlavə eləyə bilər. Misal üçün, belə deyək ki, torpaq hasarla bağlı mübahisədir. Bu, torpağın ayrılması barədə, torpağa aid sənədlər təqdim eləməlidir. Və yaxud da ki, o suyun istiqamətinin dəyişilməsində adətən yerli baxış da keçirilə bilər, məhkəmədə yerində baxış keçirə bilər. Və yaxud ekspertizə təyin edə bilər ki, həqiqətən mi bunun istiqaməti dəyişib və s. Yəni, mübahisə varsa, artıq bu məhkəmə predmetidir, məhkəmə araşdırmasının predmetidir və kifayət qədər əsaslar varsa, məhkəmədə iddia təmin olunacaq. Reklamlara ayrılmaq istəyirəm. Reklamlardan sonra doğrudan da qonşunun, digər qonşunun üzərində hansı amansızlıqlar etdiyinə şahid olacaqsınız. Bu barədə Asif müəllimin bir işi var. Onu mütləq sizə həm canlı olaraq göstərəcək, həm də onun ətrafında müzakirə edəcəyik. Reklamlar bitdi. Qanunla biz verilişi sizin qonağınızdır. Qonşunuz deyil, qonağınızdır. Yəqin ki, qonşularla münasibətdə sizin də hər hansı bir probleminiz var və yaxud təzə qonşusuz gəlmişsiniz, kimsəni tanımırsınız və fikirləşirsiniz ki, mən necə qonşuluq münasibətində olum ki, nə mənim hüquqlarım pozulsun, nə də qonşunun hüquqları pozulsun. Elə o baxımdan da bugün biz buradayıq, sizə bu qanunları izah edirik. Asif müəllim, çox maraqlı bir hadisə idi sizin hadisəniz. Mən ona öncə oxudum nə baş verir və sonra çox qəribə bir hadisə idi. Allah heç kimə elə bir qonşu qismət eləməsin ki, o hadisədə vardır. Sujetə baxaq, sonra onun ətrafında daha ətraflı danışarıq. Yəqin ki, o əziyyətləri çəkən qonşular da var. Siz də diqqətli olun. Rəhlə xanım uzun müddət idi ki, öz evində xoşbəxt və rahat yaşayırdı. Amma yaşadığı binanın 8-ci mərtəbəsinə köçən yeni ailə Rəhlə xanıma sözün əsl mənasında baş ağrısına çevrilir.
Yeni köçdükləri mənzildə dayanmadan təmir işləri apararaq qadına nə gecə, nə də gündüz istirahət etməyə imkan vermirlər. Hər an Rəhlə xanıma elə gəlir ki, bu dəqiqə tavan qopub onun üzərinə düşəcək. Bir neçə dəfə yuxarı qalxıb xoş üzlə yeni qonşularına müraciət etsə də, onlar qapıdan qovur və bildirirlər ki, öz evimizdir, nə istəyirik, edirik. Təmir işləri azmış kimi, günlərin bir günü yüksək səsli musiqi yeni problem mənbəyinə çevrilir. Və Rəhlə xanım bir daha qonşusunun evinə qalxır. Amma bu dəfə də heç bir nəticə əldə olunmur. Günlərin bir günü hamam otağına daxil olarkən Rəhlə xanım təşvişə düşür. Səbəb isə tavandan sızan suyun bütün hamamı az qala yararsız hala gətirməsi olur. Dərhal yuxarı qalxıb qapını döysə də, aşkar olunur ki, qonşu evdə yoxdur və suyu açıq qoyub gediblər. Artıq baş verənlərdən əməlli başlı boğaza yığılan Rəhlə xanımın vəkilə müraciət edərək dərdini başa salmaqdan başqa çarəsi qalmır. Bəlkə də bəziləri deyir ki, ola bilməz, bəziləri amma deyir ki, olur. Olur, ehtiyatsızlıqdan da olur, mənim başıma gəlib. Bu, ehtiyatsızlıqdandır. Amma eləsi də var ki, qəsdən. Yəni, burada göstərilir ki, bu adam qəsdən. Hətta o pola çaldığı mıxı belə elə bil qəsdən qarşı. Qərəzli, bəli, qərəzlik var. Və sonda artıq hamam otağında, vanna otağında olan su, siz də gördünüz, biz də gördük. Bu, dözülməz bir şeydir. Nə baş verdi, Asif müəllim? Sürətdən də göründüyü kimi. Bəli. Qonşu tərəfindən vicdansızcasına hərəkətlər edilib. Yəni, bu hərəkətlər nəticəsində həm mənəvi zərər vurulub. Yəni, mənzildə şəxs istədiyi kimi istirahət edə bilər. Yəni, bunun sosial bir təminatı kimi də nəzərə tutulur. Yəni, şəxs işdən gəldi və istirahət eləmək istəyir. Təbii ki, qanun indi 24-dən 7-yə qədər qadağan edir yüksək səsindən narahatçılıq yaratmağa. Eyni zamanda da maddi ziyanla nəticələnib bu hərəkətlər. Təbii ki, biz ilk olaraq qüsur aktı tərtib etdik və müvafiq təmir briqadasının tərəfindən akt tərtib olundu və mənzilə vurulmuş faktiki ziyan, bərpa xərcləri artıq bizə təqdim olundu. Eyni zamanda mənzil istismar sahəsinin nümayəndələrini dəvət elədik. Onların iştirakı da müvafiq akt tərtib olundu ki, həqiqətən də su üst qonşudan axıb. Bunlar ilkin sübut kimi biz tərtib etdik və adiyyəti məhkəməyə müraciət elədik iddia ərizəsi ilə. Məhkəmədə qarşı tərəf çox mübahisələndirdi ki, yəni bizim də mənzil təzə təmir olunub, bizdən su axa bilməz və s. Bunun nəticəsində onların vəsatəti əsasında ekspertiza təyin olundu. Ekspertiza təyin olundu. Müəyyən olundu ki, həqiqətən də su sızması bu qonşu, üst qonşudan əmələ gəlir. Yəni, həqiqətən də vurulmuş ziyan həmin qonşudan axıdılmış su nəticəsində yaranıb. Və təbii ki, bunun əsasında iddiamız tam təmin olundu və demək olar ki, bizim qüsur aktımızda göstərilən məbləğ ekspertiza tərəfindən də təsdiq olundu. Eyni zamanda mən bir məsələyə də aydınlıq gətirmək istəyirəm. Bu ekspertiza keçirilən zaman hətta o yüklərin, tutalım ki, tikinti materialların yuxarı mərtəbəyə qaldırılması, tullantıların daşınması, nəqliyyat xərcləri, bunların hamısı nəzərə alınır. Yəni, bugünkü bazar qiyməti nəzərə alınır. Və faktiki olaraq, həmin təmirlə bağlı hansı xərclər yarana bilərsə, bunlar hamısı ekspert rəyində öz əksini tapır. Və həmin rəydə göstərilən məbləğ də məhkəmə tərəfindən təmin olundu. Qət edildi ki, həmin məbləğ üst mənzilin mülkiyyətçisindən tutularaq bizim iddiaçıya ödənilsin. Və orada mənəvi ziyan, xanım həm də mənən əzab çəkir orada. Təəssüflər olsun ki, mənəvi ziyan keçirməsinə baxmayaraq, yəni yenə də bir qonşu olaraq o hissədən prosesin gedişatında imtina etdi özü. Xanım qonşuya qarşı bir jest edir. Bəli, jest etdi, çünki prosesin... Amma əslində qanunda var. Yəni, əgər mən
bu qonşunun hərəkətinə hər hansı bir mənən əzab çəkmişəmsə, mən mənəvi təzminat istəyə bilirəm. Bəli, şəxsə istənilən hərəkət nəticəsində mənəvi ziyan vurula bilər. Hətta bu istər avariya nəticəsində vurulmuş zərərdir, ayağı zədələnib, bir ay gəzə bilməyib, bu mənəvi ziyandır. Qonşu narahat eləyib, su sızdırıb, dəfələrlə edilmiş xəbərdarlıqlara məhəl qoymayıb, narahatçılığını pozub. Yəni, daxili bir narahatlıq keçirirsə, istirab keçirsə, artıq bu mənəvi ziyan deməkdir. Yəni, bunun hər hansı bir sübuta ehtiyacı yoxdur. Bəli, biz onsuz da maddi və mənəvi ziyan nədir, o barədə danışacaq. Çünki ən çox sosial şəbəkələrdə kimsə kimisə təhqir edirsə, artıq o təhqiri, ən birinci təhqir yaranır orada və sonra o təhqiri eşidən tərəfdə yaranan bir sarsıntı mənəvi ziyan. O barədə mütləq bir mövzumuz maddi və mənəvi ziyanın nə olduğunu mütləq aydınlıq gətirəcək. Amma bugün məhz qonşulardan danışırıq. Vüqar müəllim, siz... Sujetə də baxdınız, Asim müəllim də ətraflı sujet haqqında danışdı və bu axlamda dediniz ki, inzibati xətaya görə 150 manatdan 200 manata qədər fiziki şəxs, hüquqi şəxslərdə bu isə başqa cürdür, yəni başqa cür tənzimlənir, verə bilər. Əgər bu ilkin tutaq ki, xəbərdarlıqdan sonra, inzibati xətadan sonra qonşu yenə də elə öz ampulasındadırsa. Hökumət zələ 1096-cı maddəsində də qeyd olunur ki, mülki hüquq pozuntusu törətmiş şəxs həmin mülki hüquq pozuntusunu törətməkdə zərər çəkmişin çağırışına baxmayaraq davam edirsə, artıq zərər çəkmiş məhkəməyə müraciət edib, dəyinmiş zərərin əvəzini tam həcmdə ödənilməsini tələb etmək hüququna malikdir. Əlbəttə ki, qeyd etmək lazımdır ki, bu iddianı, iddiaçı sübut etmək prezumsiyasını demək, başda nəzərdə saxlamaqla. Eyni zamanda iddiada həmçinin həmin o hərəkətlərin dayandırılmasını da, deyək ki, o təmir rekonstruksiya işlərinin dayandırılmasını, suyun axılmasının dayandırılmasını tələb etməklə yanaşı, həmçinin dəymiş mənəvi maddi ziyanında tələbin eyni iddia tələbində qoymaqla və hesab edirəm ki, analoji hallarda sübutların möhtəbərliyi nəzərə almaqla məhkəmələr tərəfindən tam təmin olunur. Mənim təcrübəmdə belə bir iş olmuşdu. Yəni, bahalı təmir idi və mənzil də kifayət qədər bahalı bir mənzil idi. Orada qonşu su axıtmışdı və kifayət qədər böyük məbləğdə zərər vurmuşdu. Biz ona qarşı yəni, iddia ərizəsini tərtib etdik və orada kifayət qədər böyük bir məbləğ əmələ gəldi. Yəni, qüsur axdı və s. Yəni, bunu əsaslandırdıq. Mən onu məhkəməyə təqdim edəndən sonra qarşı tərəf mənzili satdı, köçdü oradan. Amma təbii ki, nəticəsi də nəticə məsuliyyətdən azad ola bilmədi. Mən onu deyəcəyim ki, zərər vurulan zaman, yəni mülkiyyətçi olub, delikti törədən o olub. Bəli. Ona görə də hətta köç getsə də oradan, onsuz da məsuliyyət yəni onun üzərində qalacaq. O, əlbəttə, məsuliyyət əgər bu... Zərəri sən vurmuşsansa, bunu ödəməyə də sən borçlusan, istəyir ölkənin harasına gedirsən, get. Amma mən deyərdim ki, qanunu bir dənə də əlavə olunsun, qonşunun dedikodusunu edənlərə qarşı da hər hansı bir tədbir görülsün. Bugün qonşu bunu etdi. Ümumiyyətlə, Zülfiyə xanım, o bir başqa bir formada qanunvericilikdə, həmçinin konstitusiyada öz əksini tapıb. Vətəndaşın konstitusion hüququ da şəxsi toxunulmazlıq hüququ. Yəni, heç kəsin icazəsi olmadan onun sözü danışıla bilməz, səsi yazıla bilməz, nə bilim, onun haqqında hər hansı bir məlumat toplanıla bilməz onun icazəsi olmadan və təbii ki, qanunvericilikdə nəzərdə tutulan qaydalar istisna olmaqla, məsələn, istintaq üçün, araşdırmaq üçün və s. Elə bir qonşular var ki, maşallah, yəni var həm məlumat mərkəzi kimi fəaliyyət göstərirlər, həm istintaq aparan kimi də fəaliyyət göstərirlər, geri gələndə insanın heç özünə məlum olmayan belə deyək də, hadisələri də artıq belə bir şübhə yaranır ki, insan mənzilinə gəldiyi zaman soruşsun, bu günləri bu ətrafında nə baş verir, qonşusundan soruşsun. Təhlükəsizlik bunu. Və bir məqamda var ki, bəzən elə qonşular var ki, digər qonşunun marketdən alıb evinə apardığı səbətin içindəkini onun özündən yaxşı bilir. Ki, o artıq bugün nə alıb, nə aparır. Belə bir qonşulardır. Mənfallardır əlbəttə. Əlbəttə mənfallardır. Məncə, hər bir kəs, istər qonşu, istər adi vətəndaşlar, hər bir kəs öz işi ilə məşğul olsa, özünə aid olan məsələləri müzakirə eləsə, hər şey daha gözəl olar. Yəni, mənim hansısa bir qonşunun
hansısa bir probleminə ayırdığım vaxt özümə ayrılarsa, bu məni daha önə aparar, daha irəli aparar. Məncə bu daha yaxşıdır, nəinki kimisə müzakirə eləmək. Ona görə çalışın, kimisə problemini yox, öz probleminizi müzakirə edin ki, öz probleminizdən çıxış yolunu tapın. Onsuz da qonşu öz probleminin çıxış yolunu tapacaq. Siz öz probleminiz barədə fikirləşin. Biz nəticəyə baxaq, görək bu qonşunun problemini Asif müəllim əslində necə həll etdi. Vəkil baş verənləri xırdalıqları ilə gözdən keçirir, aidiyyatı qurumları da məsələyə cəlb edərək problemi həll etməyə çalışır və nəticə əldə olunur. Rəhlə xanıma yeni qonşular tərəfindən evə vurulmuş ziyanın qarşılığında maddi təzminat ödənilir. Sujetə baxdıq, Asim əlim, uğurlu nəticədir. Bütün uğurlarımız kimi bu da uğurlu nəticədir. Amma doğrudan çox təəssüf eləyirəm. Həqiqi mənada təəssüf eləyirəm ki, hər hansı bir qonşu, digər qonşunun əgər yanına gəlibsə, onu, yəni qonşu gəlibsə ona, ona gərək elə bir qayğı ilə yanaşsın ki, sabahların bir-birinə deməyə sözləri olsun, əlindən tutmağa bir üzləri olsun. Amma belə bir vəziyyətdə baxdım ki, o insan heç nə üz qoyub, nə söz qoyub ortada, heç bir şey olmayıb. Vüqar müəllim. Mən uğurlu nəticəyə görə Asiməm təbrik edirəm və bu işlər, buna bənzər icraatımızda olan analoji işlər bizə onu deməyə əsas verir ki, gec-tez qonşusu tərəfindən hüquqları pozulan şəxs gec-tez bu hüquqların qanun müstəfisində tələb edəcək və təmin elətdirəcək. Ona görə hansı ki qonşular qərəzli şəkildə öz digər qonşularına problemlər yaradırlarsa, səs-küy yaradırlarsa, suyu, məsəl üçün, açıq qoyub, çox məsuliyyətsiz bir hərəkətdir, evini tərk edib və ola bilər onun alt qonşusunun evində körpə uşaq ola və o su onun həyat və sağlamlığına olduqca pis təsir törədə bilər. Və bu halları nəzərə almırlarsa, bilsinlər ki, qanun sərt üzünü həmişə göstərəcək hüququ qəsdən pozanlara qarşı. Burada qəsdən heç söhbət də gedə bilməz. Hərəkət və hərəkətsizlik nəticə etibarilə hüququn pozulmasına gətirib çıxar. Bəli, çox maraqlı məqam da burasındadır ki, bəzən qonşuların etdiyi hər hansı bir səhvə görə digər tərəf öz hüquqlarını tanımaq istəyəndə ona belə çəpəki baxırlar, mən apardı, məhkəməyə verdi. Bəs axı, sən şəraiti yaratdın, sən mənə o sənəti verdin, o faktı verdin ki, mən o faktı, o sənəti əsasən səni məhkəməyə verdim. Bunu qətiyyən başa çıxın. Sözünüzün qüvvəti, mən özür istəyirəm, çox aktual bir məsələdir. Flankəs mənim məhkəməyə verdi tendensiyası, o modifikasiya özü o qədər səhv anlayışdır ki, cəmiyyətdə. Yəni, bu insan hüququnun, ya sən könüllü onu hüququna hörmət edəcəksən, ya səndən bunun düşmənçiliyi yoxdur. O hüququn dövlət tərəfindən və məhkəmənin qəbul etdiyi qətnamə də bütün dövlət ərazisində qanuni qüvvəyə malikdir. Yəni, dövlət tərəfindən o hüququn təminatına çalışmalıdır, o nail olmalıdır. Reklamlara ayrılırıq, amma reklamlara ayrılmamışdan öncə xatırladım ki, verilişimizin 3-cü bölümündə sizin qanunla biz Facebook səhifəsə daxil olub verdiyiniz sualları hüquqşünaslarımıza ünvanlayacağım və inanıram ki, ürəyiniz istəyən cavabı hüquqşünaslardan almış olacaqsınız. Reklamlar bitdi, indi isə verilişimizin 3-cü bölümü və sizin qanunla biz səhifəsinə daxil olub verdiyiniz suallar. Elə isə vaxt itirmədən keçək. Famil Vəliyev yazır ki, salam, sizin sonuncu verilişə diqqətlə baxdıq. Siz deyirsiniz, ilkin sənədlə torpaq katastr xidməti, yəni o çertiyojun çəkilməsidir. Xidməti idarəsinə getməliyik. Biz dəfələrlə ilkin sənədlə, yəni bələdiyyə sənədi ilə getmişik. Orada bizə deyiblər ki, biz buna heç bir sənəd verə bilmərik. Mən bilmək istəyirəm ki, belə vəziyyətdə biz nə etməliyik? Asif müəllim. Çıxarışın alınması üçün, bəli, yəni hüquqların dövlət qeydiyyatından alınması üçün bələdiyyənin sənədi tələb olunur. Aha. Bələdiyyənin sənədi ilə torpağın ayrılması barədə, eyni zamanda o qərarda aidiyyəti sənədlər də ona əlavə olunmalıdır. Torpağın ən azından bu koordinatlarıdır, çizgisidir. Bunlar əlavə olunur və bundan sonra yalnız reyestr xidmətindən onun hüquqlarının rəsmiləşdirilməsi barədə müraciət oluna bilər. Yəni, ilkin olaraq reyestr xidmətinə müraciət eləməlidir, bələdiyyənin qərarını da əlavə eləməlidir.
əgər reyestr xidmətindən imtina aldığı halda, reyestr xidməti ona şifahi deyə bilməz ki, biz bunu vermirik. Yəni, reyestr xidməti ən azından əsaslandırmalı ki, hansı səbəbdən daşınmaz əmlakın dövlət reyestri haqqında qanunun hansı maddəsinə əsasən hüquqların dövlət qeydiyyatına alınmasından imtina olunur. Gül Hüseynli yazır ki, salam, həyat evini reyestrdə qeydiyyata salmaq üçün nə etmək lazımdır? Yəni, hər eyni sualları ona görə birləşdirdim. İlk növbədə qeydiyyata, torpaq sahəsini qeydiyyata almaq üçün müraciət etmək lazımdır daşınmaz əmlakın dövlət reyestri və kadastr xidmətinin ərazi üzrə idarələrinə, bölmələrinə və həmin demək torpaqla bağlı, həmin ərazi ilə bağlı hansı sənədlər toplanılır burada. O torpaq sahəsi demək alqı-satqı müqaviləsi ilə alındığını və yaxud bələdiyyə mülkiyyəti ilə hər açıq əraz yolundan alındığını sənəd təsdiq edən sənəd. Yəni aidiyyatı üzrə, istifadəsi üzrə, təyinatı üzrə hansı təyinatla verildiyini təsdiq edən sənəd. Eyni zamanda həmin demək ərizəyə, əgər onun torpaq sahəsinin üzərində ev tikilmişdirsə, həmin evin tikənin, yəni torpaq sahəsinin istifadə edənin tikdiyini müvafiq belə deyək qaydalara uyğun tikinti qaydalarına uyğun tikdiyini isbat edən sənəd və yaxud alqı-satqı müqaviləsini alqı-satqı yolla əldə olunmuşsa alqı-satqı müqaviləsini isbat edən sənəd. Eyni zamanda torpaq sahəsinin kadastrı. Və bu kadastr mütləq çəkilir və dövlət rüsumunu eyni zamanda şəxsiyyəti təsdiq edən sənədi də notarial qaydada təsdiq edib. Yəni, bu prosedurlardan sonra daşınmaz əmlakın dövlət reyestri və kadastr xidməti razı idarələrinə müraciət etməlidir. Turanı Furkanlı yazır. Salam, boşanma olmadan uşaq üçün sosial yardım ala bilərəmmi? Uşağın yaşı bitmədiyinə məhkəmə bizə vaxt verib hələ boşanmamışıq. Yəni, bu adamlar hələ boşanmayıb, amma boşanma ərəfəsindədirlər. Uşağın yaşına görə dayanıblar. Xanım tək ana kimi sosial yardım almaq istəyir. Olarmı? Mümkündür mü? Tək ana kimi, təbii ki, istənilən halda boşanma məhkəmə qətnaməsi qüvvəyə minməmiş. Bəli. Şəxslər boşanmış hesab olunmurlar hələ ki. Bu baxımdan da istənilən halda sosial müavinətlə bağlı, sırf yəni uşağı tək başına böyüdən ana kimi, tək başına böyüdən ana kimi də orada yəni atalığı müəyyən edilməyən hallar aiddir ona. Bəli. Eyni zamanda ünvanlı sosial yardımdan söhbət gedirsə, burada da yaxşı olar ki, boşanma rəsmiləşsin, artıq nikahın pozulması qeydiyyatı alınsın. Çünki orada ailə tərkibi, ailənin gəlirləri nəzərə alınır ünvanlı sosial yardım alındığı halda. Salam, atamın adına torpaq sahəsi var, amma başqa insanlar orada ev tikib. Məhkəmənin qərarı da var, evlər sökülsün, amma icra olunmur. Torpağa aid bütün sənədlərimiz var. Biz nə edə bilərik? Burada təbii ki, məhkəmə qətnaməsi varsa, söküldü barədə, burada artıq vəzifə düşür icra məmurunun üzərinə, aidiyyatı icra məmurunun üzərinə. Əgər kifayət qədər müddət ötübsə icra orqanına yönəlməsindən, və bu günə qədər icra olunmursa, artıq şəxs icra qurumuna müraciət etməlidir və maraqlanmalıdır ki, nəyə görə bu günə qədər qətnamənin icrası ləngiyib. Ola bilsin ki, bəlkə orada möhlət alınıb, bəlkə də icra məmurunun hərəkətlərindən şikayət verilib. Yəni, ən azı həmin o icra məmuruna müraciət eləməlidir rəsmi qayda. Məlumat alsın ki, nəyə görə bu icra baş tutmayıb bu günə qədər. Ola bilsin ki, orada müəyyən prosedurlar gedir. Məhkəmənin qərarı niyə icra olunmayıb? Bəli, yəni mütləq icra olunmalıdır. Vüqar müəllim, əlavəniz var? Asim müəllimin dediyinə əlavə nə olar, nəyə qeyd eləmək istəyirəm? Burada bir sıra problemlər yaranır. Düzdür, bizi düz başa düşsünlər, çox xahiş edirəm. Bütün icra məmurlarını, yəni tanıdığımız qədər, hamısını mən şəxsən tanıdıqlarım işini vicdanla icra edən insanlardır. Var şikayətlər daxil olur hüquqşünaslara, hüquq xidmət göstərən insanlara, qanunvericiliyə uyğun vəkillərə. Bəzi hallarda icra məmurları icra haqqında qanunun tələblərini özlərinə belə deyək, əməl etməmək kimi bir vərdiş halına çatdırmaq məsələsi yaranır. Bu, indiki prosedurda, məsəl üçün, qətnamə var, qanunu qüvvəyə minib, orada müddəti də qeyd edirdi, mən sualı diqqətlə fikir vermədim.
Yəni məcburi icra tədbirləri artıq görülməlidir. Əgər bu tədbirlər görünmürsə, vətəndaşın ixtiyarı var icra məmurundan icra qurumunun rəhbərinə, eyni zamanda məhkəməyə inzibati qaydada icra məmurunun hərəkətlərindən şikayət verməyə və əsaslandırmağa bu qətnamənin icra olunmamağı hallarını göstərməklə əsaslandırmağa və hesab edirəm ki, bu işin üstünə belə deyək, loru dildə desək, düşsə və artıq müvafiq şikayətlərini edəsə, icra olunması məsələdir yəni. Əsas odur, qətnamə çıxıb və qanunu qüvvəyə minir. Bəli, məhkəmənin qərarı var. Orxan Allahverdiyev yazır. Salam, ev almaq istəyirəm, lakin evin yalnız texniki pasportu var. Bu rəsmi sənəd sayılırmı? Və mən satıcı şəxslə alqı-satqını hansı formada etməliyəm ki, aldanmayım? Demək, Zülfiyyə xanım, mülki məcəllərinin 124-cü maddəsi ilə mülkiyyətə qanuni sahib olma yalnız mülkiyyətə dair hüquqların daşınmaz əmlakın dövlət reyestri xidmətindən qeydiyyata alındığı andan başlayır. Və həmin şəxs, yəni mülkiyyətçi, qanuni mülkiyyətçi, həmin mülkiyyət barədə satmaq hüququ, icarəyə vermək hüququ yalnız həmin qeydiyyatı çıxarışı, müvafiq çıxarışı aldıqdan sonra əldə edir. Yəni ki, hüququ əldə etmiş sayılır. Ev mənzilin texniki pasportu varsa, digər sənədləri əlavə etsin, faktiki mülkiyyətçi və müvafiq çıxarışı alsın. Yalnız ondan sonra rəsmi qaydada, notarial qaydada alqı-satqı müqaviləsi bağlana bilər və növbəti mülkiyyətçinin adına keçməsi üçün daşınmaz əmlakın dövlət reyestri və kadastr xidmətində yeni çıxarışın alınması məsələsi həll oluna bilər. Aşmən, burada bir maraqlı sual da var. Elə bu da tikinti ilə bağlıdır. Əlavəniz var. Həm bayaqçıdan bir əlavəm var. Buyurun. Bəli. Bizdə kifayət qədər belə bir mənfi bir təcrübə formalaşıb ki, sənədsiz evlər alırlar, satırlar. Bəli, bəli. Bu biri alır, digərinə satır, o başqasına satır, nəsə etibarnamə kimsə kiməsə verir. Məlum deyil, hansı. Həm daşınır əşyalarından, həm daşınır. Bəli, çox bu ciddi bir, gələcəkdə ciddi bir hüquqi nəticələrə səbəb olur. Yəni, həmin mənzili alan şəxs əlverişsiz vəziyyətə düşür. Yəni, mənə bu yaxınlarda deyəndə bir il olar bir nəfər müraciət elədi. Təsəvvür edin ki, 100 mindən artıq pul ödəyib, mənzil alıb. Həmin mənzilin heç bir sənədi yoxdur. Öz aralarında bir mənzilin faktiki sahibi yazıb ki, mən bu mənzili satdım, ofisdə imzalıb ki, mən bu mənzili aldım. Müqavilə. O əqd deyil. Təbii ki, bu müqavilə birincisi reyestrdən, qeydiyyatdan keçməlidir, normal bir müqavilə olmalıdır, alqı-satqı müqaviləsi. Rəsmi sənəd deyil də bu. Həmin mənzilin özünün sənədi yoxdur, burada heç bir alqı-satqıdan söhbət gedə bilməz. Və mən tövsiyə edərdim ki, yəni bu cür addımlar atmasın, bu çox risklidir. Biz indi o məsələni həll elədik, məhkəmə qaydasında ödənilən pulu geri tələb etdi. Çünki həmin adam heç o alqı-satqı müqaviləsinə də riayət eləmədi, evi də qaytarmadı. Təbii ki, qanuni yollarla ödənilən pulu ondan geri aldım. Yəni, köməklədik, aldıq geri. Qanunlarımız, yəni, mən yenə də deyirəm, mən bunu həmişə demişəm, elə indi də deyirəm. Azərbaycan Respublikasının çox gözəl qanunları var. Sadəcə olaraq o qanunlardan şikayət edən şəxslər, siz o qanunlara düzgün riayət eləsəz və tələblərini düzgün formada qoysaz, həqiqətən də o qanunlar sizin tərəfinizdə olacaq. Elmdar İsmailov yazır, mən Salyan rayonunun Noxudlu kəndində həyət, yəni torpaq sahəsi aldım. Pulunu da ödədim, amma mənə həyətin sənədini vermədilər. Dedilər ki, itib. Mən isə həmin həyətdə ev tikdim. 10 ildə həmin evdə yaşayıram. İndi mən nə etməliyəm ki, bu yaşadığım həyət evində sənədimi alım. Xahiş edirəm, mənə köməkli edin. Sualdan göründüyü kimi, mənzilin, fərdi yaşayış evinin alqı-satqısı rəsmiləşməyib. Bəli. Yəni, qanuna müvafiq qaydada aparılmayıb burada rəsmiləşmə. Hazırda da ödəniş də edib. Yəni, mənzillə bağlı. Amma 10 ildə də yaşayır. Yəni, heç kəs ona demir ki, o sizin hadisədə olduğu kimi pulu alıb evi verməyənlərdən deyil. Pulu alıb evi veriblər, 10 ildə yaşayır. Sadə sənədləşdirə bilmir. Verib 10 il əvvəl olubsa, orada bir ilk növbədə müəyyən eləmək lazım ki, mənzilin hansı sənədləri var ümumiyyətlə. Dedilər ki, sənədlər itib. Amma burada bir maraqlı məqam. Əgər itibsə, itmiş sənətin soru verib sənədlərin dublikatını mütləq əldə eləmək mümkündür. Yəni.
Amma hüquq sahibi, əgər hətta varsa da, hüquq sahibi yenə də əvvəlki şəxs qalır. Bəli, bəli. Əgər onun mülkiyyətindədirsə. Yəni, burada məhkəmədən kənar da onu həll eləmək olar. Məsələn, üçün o sənədləri bərpa edib. Yəni, onsuz da onun əsasları var. Əgər bunun mülkiyyət hüququ varsa, bunun əsasları var. Bu itmiş sənəd deyil. Onda gəlin biz Elmdara, bu kimdir? Elmərdan, bağışlayın, üzr istəyirəm. Elmərdan bəy, siz belə edirsə, siz 10 il öncə torpağı kimdən almışsınızsa, həmin o adam sizə ki deyib itirmişəm, o adama yaxınlaşırsınız və deyirsiniz ki, əgər doğrudan da itirmişsiniz, o sizə bir etibarnamə versin ki, onun əvəzini siz sənə toplaya bilərsiniz. Siz gedin həmin o etibarnamə ilə arxiv idarəsini müraciət edir. Həqiqətən də arxiv idarəsindən həmin o sənətlərin deməli, dublikatı sizə verilir. Həmin o sənədlərin dublikatı ilə siz gəlib artıq evinizi sənədləşdirə bilərsiniz. Hı. Ən azından torpağın ilkin sənədi kimi bu sizin əlinizdə olmuş olacaq. Mən bacardığım qədər, çatdıra bildiyim qədər sualları ünvanladım və təşəkkür edirəm aydın cavablarınıza görə. Asim müəllim sizə, Vüqar müəllim sizə. Təşəkkür edirəm. Çox sağ olun ki, gəldiniz, qonağımız oldunuz və sualları cavablandırdınız, mövzu ətrafında ətraflı danışdınız. Digər təşəkkürüm yenə də mənim vəfalı Sevilla Bakumadır. Çox sağ olun, Xarigə xanım, siz və sizin yanınızda işləyən bütün sizi kimi gözəl xanımlar. Yaxşı ki, varsınız və qadınlarımızın gözəlliyi keşiyində bax beləcə möhkəm dayanırsınız. Necə ki, biz qanunun keşiyində dayanmışıq. Digər sözüm isə, hörmətli qonşular, sizədir. Atalar deyib ki, uzaq qohumdan yaxın qonşu yaxşıdır. Siz elə qonşu olun ki, doğrudan da uzaq qohum yadımıza düşməsin. Məhkəmə qapılarında yox, elə bir-birimizin qapısında ancaq toy bayrama gələk. Çox sağ olun, Allah var etsin hər birinizi.